Faktiki hava açıqlanıb. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, avqustun 20-si saat 10-a olan məlumatına əsasən, ölkə ərazisində hava şəraiti qeyri-sabit keçib. Bəzi yerlərdə leysan xarakterli yağış yağıb, şimşək çaxıb. Böyük Qafqaz zonasının bəzi yerlərində yağıntılar intensiv olub. Düşən yağıntının miqdarı Qəbələdə 34 mm, aylıq normanın 50%-i, Şəkidə 20 mm, aylıq normanın 36%-i, Qırızda 14 mm, Qaxda 10 mm, İsmayıllı, Xaltan, Şaxtax, Şamaxı, Oğuz, Quba, Altağac, Qusar, Şabran, Qobustan, Balakən, Neftçalada 7 mm-ə olub. Qərb küləyi arabir Ceyran çöldə 18 metr saatda, Şamaxıda 17 metr saat edək güclənib. Gözlənildiyi kimi havanın temperaturu avqust ayının birinci yarısına nisbətən bir qədər aşağı inərək Bakıda və Abşeron yarımadasında 32-35 dərəcə, Naxçıvan Muxtar Respublikasında 36-38 dərəcə, Aran rayonlarında 33-39 dərəcə, dağlıq rayonlarda 27 dərəcəyə dək isti olub. Ölkə ərazisində müşahidə olunan yağıntılı hava şəraitinin avqustun 20-si axşam saatlarından tədricən kəsiləcək. 21-i və 22-sində gün ərzində əsasən yağmursuz keçəcəyi gözlənilir. Mülayim cənub-şərq küləyi əsəcək.